Müxtəlif ərazilərdə müxtəlif səbəblərdən yol qəzaları qeyd alınıb. Səbəb və areal fərqli olsa da nəticə birdir. Xəsarət alıb xəstəxanalıq olanlar var. Şamaxıda 3 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə bugün səhər saatlarında Bakı-Şamaxı-Yevlax avtomobil yolunun 126-cı kilometrliyində qeyd alınıb. 24 yaşlı Elmar Süleymanov Mercedes markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə maşın yoldan çıxaraq 10 metr dərinlikdə dəriyə yuvarlanıb. Qəza nəticəsində sürücü və onun sərnişinləri 32 yaşlı Oktay Dadaşov, 29 yaşlı Aynur Cəlilova müxtəlif bədən xəsarətləri ilə Şamaxı rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdiriliblər. Xəstələrin vəziyyəti qənaətbəxş hesab olunur. Bakının Nəsimi rayonu ərazisində isə piyada vurma hadisəsi qeydə alınıb. Rəşid Behbudov küçəsində 88 saylı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusu yol kənarında dayanan 25 yaşlı Akşin Mənsumov vurub. Yaralı təcili tibbi yardım avtomobili ilə xəstəxanaya aparılıb. Hadisə barədə Nəsimi rayon polis idarəsinə məlumat verilib. Polis əməkdaşları avtobusun sürücüsünü saxlayıblar. Daha bir qəza Göygölün Üçtəpə kəndində yaşanıb. Kənd sakini Nəcibə Məmmədova Əli adlı şəxsin idarə etdiyi Niva markalı avtomobil tərəfindən vurulub. Zərər çəkən yaxınlıqdakı insanların köməkliyi ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. Qadına yardım edilib, ambulator müalicə üçün evə buraxılıb. Bütün faktlarla bağlı araşdırmalar aparılır.